Balamın qanlı Ananın evindən paltarıdır. çox gəlirik. Anamız hər dəfə De. Bir ananın üstünə qanlı köynək gələr. Bax. O qədər öpmüşəm, quruyubdur qanı, bax. Balamın nəfəsi bundadır. Balamın əynindən çıxarıblar ki, da Emin apara bilmirik. Paltarını aparaq, bundan mən yatıram. Bu Emindir. Balamın nəfəsi bundadır. Yəni belə yaşamaq, yaşamaq, yaşamaqdırsa yaşayıram da 5 il. Yəni balamın kaş bir körpəsi olardı. Kaş toyunu eləmiş olsaydım, balamı istəyən vaxtı o körpəni basarım da bağrıma. Axı balanın ki iyisi adamın burnuna gəlir. Onda nəyə basım yanan ürəyimə ki? Qaçıram, bunu basıram bağrıma. Deyirəm, bu mənim balamın nəfəsidir. Bax, təri. Yumaram ki,